Peyğəmbər sallallahu aleyhi ve sellemin məhsidi İslam dinində fəzilətinə görə ikinci məhsiddir. Allah Resulü Muhammed sallallahu aleyhi ve sellemin şəxsən özünün öz mübarək əlləri ilə inşasına başladığı, tikib, düzəldib, təmir etdiyi məhsiddir. Uzu Allah Quran-ı Kerimdə Əl-İsra surəsində buyurur ki, Ləməscidun ussisə alə təqva min əvvəli yevmin əhəqqü ən təqumə fiyli. İlk günündən təqva üzərə inşa olunan məhsid içərisində namaz qılınmağa daha layiqdir. Həmin o təqva üzərə inşa olunan məhsid, gördüyümüz bu Peyğəmbər sallallahu aleyhi ve sellemin məhsidi və sabah gedib ziyarət edib namaz qılacağımız Quba məhsididir. Məhsid-i Nəbi, Peyğəmbər sallallahu aleyhi ve sellemin məhsidi. Bu məhsidin fəziləti haqqında çoxlu hədislər gəlmişdir. Bir hədisində Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, لا تشد الرحال إلا إلى ثلاثة مساجد. Ziyarət məqsədi ilə ancaq üç məhsidə yola çıxmaq olar. Ziyarət etmək məqsədi ilə ancaq üç məhsidə yola çıxmaq olar. Əl-Məscidül Haram, Məkkədəki Əl-Məscidül Haram məhsidi, Əl-Məscidül Nəbavi, Mədinə şəhərindəki Peyğəmbər sallallahu aleyhi və səlləmin məhsidi, Vəl-Məscidül Əqsa, Qudsdəki Məscidül Əqsa.